uzunluğu 4 kilometrdən çox olacaq və gül çiçəklə bəzədilmiş yeni bulvar. 1,5 milyondan çox gül kolları əkilən şəhər və təmir bərpa işləri aparılan binalar. Sumqayıtda aparılan yenidən qurma işləri şəhərin görkəmini tamamilə dəyişib. Sumqayıt dəniz kənarı şəhər olsa da, uzun illərdə şəhərin sahil ərazisi bax bu şəkildə baxımsız vəziyyətdə qalmışdı. Son bir neçə ayda aparılan yenidən qurma işləri çərçivəsində sahil boyu uzunluğu 4,2 kilometrə çatan istinad divarı və bax bu şəkildə möhtəşəm parkın salınmasına başlanılıb. İşlər başa çatdıqdan sonra burada estakadalar da hazır vəziyyətdə olacaq ki, ora yanılan gəmilər vasitəsilə şəhərin sakinləri və qonaqlar dəniz gəzintisi həyata keçirə biləcəklər. Sumqayıt bulvarında velosiped sürənlər üçün də xüsusi zolaq ayrılıb. Bulvarın digər əsas xüsusiyyəti isə odur ki, bura gələn insanlar dəniz qumunda da gəzə biləcəklər. Demək olar ki, 2 ay müddətində həmin ərazidə 1 kilometrə yaxın ərazi tam abadlaşmış, bulvar ağaclar əkilmiş, yaşıllıq salınmış, piyadaların gəzintisi üçün müəyyən şərait, müəyyən bulvar tikintisi başa çatmaq üzrədir 1 kilometrə ərazidə. Çox gözəl, çox qəşəy. Biz gözləmədik ki, həqiqətən də Sumqayıtda da belə bir bulvar yaranar, belə bir gözəl park olar. Çox sevinirik. İndidən biz tez-tez gəlirik. Həyat burada çox gözəldir. Gəzmək, qəşəy yerlər. Hələ bundan sonra daha gözəlləşəcək. Bir ağsaqqal kimi mən şəhərimizə baxanda mən bu gün fərəh hissi keçirirəm. Bu il üçün nəzərdə tutulmuşdur ki, iyul ayının axırına 1 kilometr yarımdan çox ərazi tam əhalinin istifadəsinə veriləcəkdir. Eyni zamanda son aylar ərzində Sumqayıtın yaşıllaşdırılmasına da xüsusi diqqət ayrılıb və şəhər yollarının kənarında 70 mindən çox həmişə yaşıl ağac əkilib, 30 min kvadrat metr əraziyə qazon döşənib. Yeni inşa edilən şahmat və musiqi məktəbində isə işlər sürətlə davam etdirilir. Köhnə tikillərin fasadları və dam örtükləri də yenidən vurulur. Mən özüm düzdə 17-ci mikrorayonda oluram. Bizim mikrorayon bütün evlərin dam örtükləri, podyezlərin sanitar təmizliyi, hətta paydiyəcilər, bir də zirzəmlər təmizlənibdir. Təmizlənibdir, bəli.